Ermenistanın paytaxtı Yerevanda polisiya protestçilərin dikən barikadalarını ayırıp başladı. Bundan sonra hopsuzluk işgərləri protestçilərin özlərini daratmağa girişdilər. Vaqada 50 tuvru demonstrant tutuq edildi. Demonstrantlar yurtta elektrik energiyasını arttırmak planlarına qarşı çıxdılar. Pakistanın Kvetta şəhərində cengçilərin pasport barlıq nöqtədinin qoluyunda od açmağı nəticəsində bir polisiya işgəri və iki rayət öldürüldü. Vaqada başqa da iki adam yaralandı. Pakistanın polisiyasının beriyan mağlumatına görə öldürülənlərin ikisi sayıların Hazarlar cəmiyyətinin vəkilləri olubdurlar. Sünni cengçiləri Hazarlılara yığı-yığıdan hücumları amalasırıyarlar. Gürcistanın paytaxtı Tbilisi'de bir cayın yumrulmağı neticesinde 4 adam öldü. 3 adamın cesedi harabıçılığın içinden çıkarıldı. 4. adam yetin şiketleri sebeple keselhanada aradan çıktı. Tacikistan'ın prezidentinin strategik barlıqlar merkezinin başlığının beren mağlumatına göre Uvan serhidinde Talavanın 8000 tövürüğü cengçisi cemlenip bitir. Kudayverdi Holik Nazar, Talavanın inçimi itirafı batıp alandığını, şeyle de cengçilerin Tacikistan'ı ve beylikki merkezi adı devletlerini hop avandırıyandığını aytti. Tacik resmisi sonku devir sevitte, İslam devleti toporunun cengçilerinin hem peyda olup baslandığını aytti. Siz Azatik Radyosu'nun tazelikleri bilen tanış oldunuz.